Mən onu çıxar, çölə apara bilmirəm, icazə yox. Ona demişəm ki, yəni parka çıxmaq olmaz. Yəni o mənə sorunca niyə olmaz parka çıxmaq? Mən demişəm, yəni kimsə xəstələnibdir parkda, ora həkimləri çağırıblar. Sonra biraz keçəndən sonra polislər də gəlibdir. Yəni deyibdir hamıya ki, çıxmayın çölə. Belə adi sözlərindən, yəni o sözlərdən belə yavaş yavaş belə mahnı kimi hazırlamışam. Necə müddətə yarandı? Məsələn, neçə yaşı var qızınızın? Qızımın 4 yaşı var. Onun üçün biraz gec alındı mahnı. Yəni məlum uşağa onu hamısını öyrətmək olmur mahnı şəklində onu ki onu oxusun o. Eşitmədiyi, bilmədiyi bir mahnıdır. Heç halda eşitməyib. Yəni belə bir hardasa bir 20 gün əzədə elə uşaq özü öyrəndi təmiz. Onsuz da oxuyurdu, ifa edirdi amma mən istəyən kimi belə yəni efirə çıxartmaq üçün hələ əlverişli deyildi. Biraz gözlədim sonra alındı belə. Çox əziyyətdən sonra alındı. Deməli sözdə, musiqidə, sözündə. Bəli, musiqi və söz müəllifi mənəm mahnının. Bəli, evdə qal uşaq mahnısı. Gecə də olsa yəni alındı belə. Hə, bəs necə qarşılandı? Bax sosial şəbəkələrdə. Artıq dünən sosial şəbəkəyə paylaşdım. Xeyli vallah yəni çox adam bəyəndi. Yəni çox xoş sözlər yazdılar. İnsanın özündə xoş təsir bağışlayır ki, yəni əziyyət çəkmisən, yəni belə bir şey sanki bəhrəsini görürsən də belə. Atanın iddiasını 4 yaşlı qızı gerçəkləşdirib. Ötən gündən etibarən sosial şəbəkələrdə maraqlı izlənən görüntüdə qızcığaz evdə qal uşaq mahnısı ifa etməklə diqqət çəkir. Mingəçevirdə yaşayan Elçin İsmayılov musiqiçi olduğundan belə bir mahnı yazmağı düşünüb. 20 gün vaxt xeyli əziyyətdən sonra isə böyük övladı 4 yaşlı Ayçin İsmayılova atasının iddiasını reallaşdırıb. Mingəçevir sakini övladının timsalında digər uşaqlara da karantin rejimində evdə qalmağı bu cür izah edib. 33 yaşlı şəhər sakini kiçik yaşlarından musiqi həvəskarı olduğundan bu həvəsini indi də davam etdirərək bir çox tanınmış ifaçılara mahnılar yazıb. Övladının ifası isə sosial şəbəkələrdə maraqla qarşılanıb. Mənim vətənim,